Çadırda qalmağın əsas üstünlüyü dincələcəyin yeri sərbəst seçə bilmə imkanının olmasıdır. Otel və ya evdə gecələyən zaman mütləq geri qayıtmalısansa, çadırla gəzintiyə çıxanda bu problem deyil. İstənilən yerdə çadırı qurub gecələmək mümkündür. Çadırda gecələmək turistlər üçün olduqca sərfəlidir. Məsələn, 2 nəfər turist bir həftə oteldə və ya kirayə evdə qalsa, ən azı 200-250 manat ödəməlidir. Çadırda qaldıqda isə bu vəsaiti digər işlərə xərcləmək mümkündür. Həftə sonlarını təbiət qoynunda keçirməyi sevən turistlər bu zaman yalnız təhlükəsizlik qaydalarının ciddi əməl etməlidirlər. Turistlər vəhşi heyvanların hücumuna məruz qalmamaq üçün əsasən yaşayış məntəqələrinə yaxın yerlərdə məskən salırlar. Çadırdan istifadə edən turistlərin ən çox xoşuna gələn bir məqam da meşələrdə və ya dağların ətəyində gecələməkdir. Bu turizm növünə ekstrem sevən insanlar daha çox üstünlük verirlər. Çadır qurulan ərazi seçilərkən diqqət etməli vacib məqamlar var. Ay və ya başqa vəhşi heyvanların yaşadığı ərazilərdə çadır qurmaq təhlükəlidir. Ona görə ərazi seçiləndə diqqət edilməlidir ki, vəhşi heyvanlardan uzaq bir yer olsun. Bundan başqa axşam düşənə kimi ocaq qurulmalıdır. Ocaq qurulan zaman ocağın ətrafındakı quru yarpaqlar, otlar təmizləndirilməlidir ki, yanğın baş verməsin. Turizm ekspertləri ölkəyə xeyli xarici qonaqların səfər etdiyini nəzərə alaraq, turizmin bütün növlərinin inkişafını vacib sayırlar. Onların fikrincə, çadırda dincələn qonaqlar üçün bələdiyyə, qoruqluq və park ərazilərində xüsusi şəraitin yaradılması vacibdir.